Salam, hər vaxtınız xeyir. Sağlamlıq axtarışında kanalının dəyərli izləyiciləri, mən Tahirə Əlirzayeva sizləri salamlayıram. Xoş gördük sizi bu gözəl mənzərə ilə göstərirəm, çəkirəm. Gözünüz gözəllik görsün. Neçə aydır artıq mən buradayam, Bakı kənddəyəm. Heç kənddən getmək istəmirəm. Bura çox gözəldir. Dostlar, videonu açmaqda məqsədim odur ki, biz kənd çolpası böyüdüb satırıq. Yəni, bəzi dostlarımız bilirlər, artıq YouTube kanalından bir çox insanlar bizim davamlı müştərilərimizə çevriliblər. Həmin müştərilərdən biri olmaq istəyirsinizsə, yəni daha doğrusu, sırf sağlam kənd çolpası yemək istəyirsinizsə, onun tabakasını deyim, qızartmasını mı deyim, ləvəngisini mi deyim, döşəməli altın, döşəməli plovla bişirilməsini mi deyim, yəni dadlı, ləzzətli kənd çolpaları yemək istəyirsinizsə, bizə müraciət eləyə bilərsiniz. Hazırda Tovuz rayon Əyyublu kəndindəyəm. Baxın, çolpalarımız budur. Görürsünüz, sırf kənd çolpalarıdır. Bəzi insanlar deyir, görəsən bu brolerdir mi, görəsən serebristdir mi? Xeyr, sırf kənd çolpalarıdır çolpalarımız. Deməli, qiymətlərini də sizə deyim. Qiymətləri 1 kiloluğu 900 qramdır. Ondan aşağı qiymətlər 600, 700, 800. Bax, bu bunlar, bu çəkilər 6-7 manat arasında dəyişir. Çox dadlı, ləzzətli çolpalardır. Yəni, kənd çolpasının yəni, tərif deməyə ehtiyac yoxdur. Artıq bilirsiniz ki, kənd çolpası bütün brolerlərdən də, serebristlərdən də, hətta Bakının həyətində yetişmiş çolpalardan da fərqlidir. Çünki biz həm biz qarğıdalı ilə yetişdiririk. Görürsünüz, hazırda qarğıdalı yeyirlər. Çox dadlı olur qarğıdalının çolpası. Ona görə də bizim müştərilərimiz artıq bizim davamlı müştərilərimizə çevriliblər, YouTube kanalımın izləyiciləri və bilməyənlər də əgər sizə də, siz də istəyirsinizsə, bizimlə əlaqə saxlaya bilərsiniz. Sizə nömrə deyim 050-724-4388, bu nömrənin WhatsApp-ına yaza bilərsiniz, istəsəniz özünüzdən gedə bilərsiniz. Yəni bizimlə əlaqə saxlaya bilərsiniz. Bəzi insanlar var ki, məsələn özünün maşını var, o gəlib aparır. Bəzi bizim YouTube kanalımızın izləyiciləri o cür gəlib aparırlar. Məsələn, yoxdursa, məsələn, biz Bakıya qədər göndərə bilirik. Bakıya qədər göndərə bilirik. Amma, məsələn, bəzən bizə yazırlar, Xaçmazdan yazırlar, Lerikdən yazırlar. Düzdür, onlar diri-diri aparıb saxlamaq istəyir. Amma biz həm diri-diri göndərə bilirik, həm də təmizlənmiş variantda göndərə bilirik sizə. Necə ürəyiniz istəyir, o cür sifariş verə bilərsiniz. Baxın, sırf kənd çolpasıdır. Dadından da doymaq olmur. Yəni, mən özüm, mənim əgər kimsə müraciət eləmək istəyirsə, bizim kanalı izləyə bilər, abunə olsun bizim kanala, baxsın. Yəni, mən özüm sırf orqanik qidalara üstünlük verdiyim üçün və bu işi də heç ağlıma gəlməzdi, bu işi də görməyə məcbur oldum. Çünki ömrümdə broler çolpası yeməmişəm və onun qoxusu da gələndə inanın ki, ömrü boyu yemək yemək istəmirəm. Ona görə dostlar, buyurun, bizə zəng edə bilərsiniz, müraciət eləyə bilərsiniz. Siz də kənd çolpası yemək istəyirsinizsə, siz də bizim davamlı müştərilərimizdən olmaq istəyirsinizsə, buyurun, kənd çolpalarımızın dadına baxın. Onu deyim ki, ümumiyyətlə, yəni bugünkü yayılan pandemiyadan da yəqin xəbəriniz var. Bu pandemiyaya da deyilir. Bütün xəstəliklərdə mütləq, istər xərçəng xəstəliyi olsun, istər, nə bilim, hər hansı bir virus olsun, infeksiyonlu xəstəliyi olsun, hər hansı bir xəstəlik üçün mütləq sənin immunitetin möhkəm olmalıdır. Və sənin immunitetini möhkəmləndirən o qidalardır ki, onların tərkibində bol vitaminlər var. Bol vitaminlər var. Bax, həmin o qidalar sizin orqanizminizi möhkəmləndirəcək. Ona görə də lap heç bizdən almasanız da ancaq özünüzə diqqət edin. Mütləq orqanik qidalara üstünlük verin. Mütləq kənd çolpaları yeyin. Baxın, bura bütün ot əkmişdik. Hamısını çolpalarımız yeyib. İndi kartofluğun yerinə əkəcəyik otları ki, çolpalar yesinlər. Daha da dadlı olsunlar. Yəni, diqqət eləyə bilərsiniz, hamısının ayağı.